Birləşmiş Ştatlar Konqresindəki ermənipərəst senator Bob Menendezin və onun həyat yoldaşı Nadine Arslanyanın qızıl külçələr şəklində rüşvət aldıqları iddia edilir və hazırda cütlük federal prokurorlar tərəfindən istintaq axtarışındadır. Xatırladaq ki, erməni lobbisi və korrupsiya ilə əlaqələrinə görə hazırda Birləşmiş Ştatlar Federal Təhqiqatlar Bürosunun istintaqı altında olan senator Bob Menendez sentyabrın 14-də senatdakı dinləmələrdə Azərbaycan əleyhinə qərəzli bəyanatlar verib. Federal prokurorlar Amerika Birləşmiş Ştatları Konqresindəki erməni pərəst senator Bob Menendezin New Jersey'dən olan qanunsuz maliyyə əməliyyatlarına külli miqdarda pul qoymaqla qısa müddət ərzində böyük məbləğlərdə gəlir əldə edən maliyyə fırıldaqçılarından siyasi güzəşlər müqabilində hədiyyələr aldığını iddia edirlər. Belə ki, başlanan cinayət işi üzrə Bob Menendez və onun həyat yoldaşı Nadine Arslanyan Federal Bank fırıldaqçılığında ittiham edilən maliyyə brokeri və keçmiş bank müdürü Fred Dibbs adlı bir şəxsdən 400 min dollar dəyərində qızıl külçələr şəklində rüşvət almaqda ittiham olunurlar. Onların rüşvət aldıqlarını isə Fred Dibbs sədr vəzifəsində işlədiyi bankdan 2022-ci ildə qeyri-qanuni yollarla götürdüyü təxminən 1,8 milyon dollar kreditlə bağlı bank fırıldaqçılığına görə başlanan iş üzrə günahını etiraf edən zaman öz izahatında deyib. Dibbs etiraf edib ki, 10 illik mümkün həbs cəzasından yaxa qurtarmaq məqsədilə o, Menendezə rüşvət verib. İstintaq materiallarına görə Menendezin qızıl müqabilində Dibbs'in işi ilə bağlı Ədliyyə Departamentinin rəsmiləri ilə əlaqə saxladığı məlum olub. Hazırda bu məsələ ilə bağlı şahidlər dinlənilir və korrupsiya əlaqələrində ittiham olunan Menendezlə bağlı tezliklə qərar veriləcəyi gözlənilir. Qeyd edək ki, erməni pərəst demokrat senator Bob Menendez və onun həyat yoldaşı Nadine Arslanyan da qızıl külçələrinin 2020-ci ildən onlarda olduğunu bəyan ediblər. Lakin bu bəyanı cinayət işi açıldıqdan sonra ediblər.